Беги! Стой, блядь! Беги! O silahları, bıçakları götür, üstünde dur. Dur, vurma hele. Ha? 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 Ha, eleleyeceğim. Ver gülüm o silahı, bırak. Atamadım. Bıçağı... Yok, eski şey yapmıyor. Atma, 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 atma. Ver. Ver. İçinde var ha. Var, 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 var. Sığır, sarı sığır oldu. Sağa sola bakın. Sağa sola bakın. Söyle kolu bağlayın. Bugün sosyal şəbəkələrdə Azərbaycan ordusunun qızğın döyüşlər gedən Hadrut istiqamətində düşmənin bir neçə hərbi qulluqçusunu ələ keçirməsilə bağlı görüntülər yayılıb. Görüntülərdən göründüyü kimi Azərbaycan ordusu ələ keçirdiyi əsirlərlə yumşaq rəftar edir. Həmçinin ələ keçirilən əsirlərin peşəkar hərbi qulluqçu olmamaları, yaşlarının çox olması və ərazidə yaşayan mülki şəxslərdən toplanaraq erməni ordusunun müdafiə cəhbəsi yaratmağa çalışması aydın görünməkdədir. Ruki padnimi. Vəriyor. Kamiye sudaydı. Da. Ты стой. Ты стой. Ты иди сюда. Руку подними. Руки подними. Иди сюда. Давай, лежи. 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 Стой, блядь. Одежду. Снимай одежду. Сак сол гёздин. Sağ solu gözlüyün. Sağ solu gözlüyün. Snima, snima. Ты руки подними. Вперед. Ко мне сюда иди. Да. Ты стой. Ты стой. Ложись. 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 Ты иди сюда. Руку подними. Руки подними. Иди сюда. Давай, лежи. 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 Стой, блядь. O silahları, bıçakları götür, üstünde dur. Dur, vurma hele. Ha? Ha? Ha, eleleyeceğim. Ver gülüm o silahı, bırak. Atamadım. Bıçağı... Yok, eski şey yapmıyor. Atma, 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 atma. Ver. Ver. İçinde var ha. Var, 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 var. Sığır, sarı sığır oldu. Sağa sola bakın. Sağa sola bakın. Söyle kolu bağlayın. Bağla.